İncə dərəsi. Əzəldən bu yerlərin insanı saza, sözə bağlı olub. Nə hikmətsə, təbiət bu rəngi özü pay verib insanlara. Kərəmi, dilqəmi, ruhani çalınanda qaynar gözlü igid oğulların dizlərinə təpər gəlib, biləklərinə güc. İncə dərəsinin müdrik insanlarının əhatəsində sazlı sözlü məclislərdə şeirə, sənətə bağlanan Kəmərlinin aslan balası. Aslan Kəmərli də belə deyərdi. Şeiri kədərli günlərimdə yazmışam. Kədərli, düşüncəli günlərin bəyanatıdır şeir. Bir də torpaq haqqında düşünəndə şeir yazmışam. Hər şair xalqına, torpağına edilən haqsızlığı, öz şəxsi həyatına edilən haqsızlıq kimi başa düşür. Torpağımız haqda isə çox haqsızlıq edilir. Bunların hamısı kədərdir. Haqsızlıq kədəri, heyrət kədəri. Haqsızlığın qarşısını isə həqiqətlə almaq olar. Bir də söz döyüşü ilə. Poeziyada bu həqiqətə, bu döyüşə xidmət edir. Talih elə gətirmişdir ki, biz bir qəzetin redaksiyasında çalışırdıq. O, Azərbaycan qəzetinin bölgə müxbiri idi, tez-tez görüşürdük. Aslan Kəmərli peşəkar, publisist, istedadlı şair və əsl vətəndaş idi. Onun bütün yaradıcılığının demək olar ki, sarı simi vətən idi. Onun yazıları həm uşaqlar üçün olurdu, həm böyüklər üçün fərq etməzdi. Onun baş mövzusu vətən idi. Vətən sevgisidir. O, 1942-ci ildə noyabrın 19-unda İncə dərəsinə sığınan Kəmərli obasında dünyaya gəlmişdi. Aslan Mustafa oğlu Mustafazadə. Kəmərlidən pərvazlanan bu söz adamı təxəllüs seçdiyi nisbəsilə ədəbiyyat, poeziya tariximizdə qalacaqdı. Aslan Kəmərli. Tale, alın yazısı dediyimiz nəsədən xəbərsiz, qısa ömründə yazdıqları, həyat verdiyi kitabları ilə qələm dostlarını sevindirəcək, həm də onlara əbədi bir yadigar qoyub köçəcəkdi bu dünyadan. Deyirsən, nağıldır. Nə nağıl deyim? Dünyanın özü ki, nağıldır, oğul. Bizim nağıldakı qara qoç, ağ qoç, xeyrxax nənələr, müdrik babalar, hərəsi bir yana dağıldı, oğul. Dağıldı dünyanın şər yarışında, haram döyüşünə dözmədi onlar, bu ana torpağın hər qarışında, qanadsız nə qədər zümrüd quşu var. Aslan Kəmərli bizim ədəbiyyatımızda, bizim sözümüzün tarixində və həm də mənim və onu yaxşı tanıyanların, ədəbiyyat adamlarının yaddaşında əvəzi olmayan, ədəbiyyata xidmət eləyən, ömrünü torpağa, vətənə həsr elədiyi sevginin yolunda da əbədiyyətə qoşulan unudulmaz bir böyük şəxsiyyət və böyük bir şairdir. Aslan Kəmərlinin gözünə, könlünə çökən, yaddaşına çökən, böyüdüyü dağlar, o dərələr, İncə dərəsinin əsrarəngiz meşələri hər kimizin yaddaşımızda, hamımızın, orada yaşayanların hamısının yaddaşında eyni cürə cəmlənib. Yəni, mən çox yaxşı bilirəm ki, Aslan Kəmərli Qoca kəndin ətəyində, Qılız kəndin yaxasında, harada dünyaya gəlib, təbiətin hansı bir güşəsində saf təbiətin, saf könül, saf ürək bir insanı kimi böyüdüyünü şahidiyəm.
bütün yaradıcılığında şeirə, poeziyaya gəldiyi vaxtdan, eləcə də publistikasında, mətbuatda çalışdığı vaxtdan, eləcə də ictimai, siyasi mühitdə fəaliyyət göstərdiyi vaxtdan həmişə bu yola sədaqət göstəribdir. Onun ayrı-ayrı şeirlərində də aparıcı xətt şeirlərində özünü göstərir. Nə deyim, vətənin böyüklüyündən, torpaq kiçildikcə kiçilirik biz. Bəlkə də elə ilk gündən vətənin boyuna biçilirik biz. Vətən biz boydadır, biz vətən boyda. Yıxılsaq, sürünsək, kiçilər vətən. Bir ağaç qurursa, bir gül qurursa, elə o gül boyda, o ağaç boyda özü-özü çəkilər vətən. Bəxtimizə düşən qismətdir vətən. Bizim qismətimiz günəş kimidir, namusdur, qeyrətdir, ismətdir vətən. Vətən məhəbbətin elə ilkidir. Aslan Kəmərli buydu, vətən sevgisindən. Onun bütün varlığı, ruhu, düşüncəsi vətəndən bağlıydı. Geologiya fakültəsini yarımçıq qoymaqdan peşman olmadı. 1971-ci ildə SSRİ Yazıçılar İttifaqına üzv seçilən Aslan Kəmərli İttifaqın göstərişi ilə Moskva Ədəbiyyat İnstitutunun Poeziya fakültəsinə qəbul olunur. Mətbuatla əməkdaşlığı isə fasiləsiz biçimdə davam edirdi. Azərbaycan Gəncləri qəzetində müxbir, Pioner jurnalının katibi, Həyat qəzetində şöbə müdiri. Qarabağda məlum hadisələr başlayanda isə bölgə müxbiri kimi sərhədyanı bölgələrə ezam edilən Aslan Kəmərlinin gecəsi gündüzü yox idi. O, özünün daxili aləmini, içini, arzularını şeylərində əks etdirirdi. Böyük Məmməd Arazın bir fikri var ki, anadan, bacıdan gizlətdiyimi qələmdən, kağızdan gizlətməmişəm. Bax, bu sözləri Aslan Kəmərlinin yaradıcılığına da şamil etmək olar. Doğrudan da bütün məramını, bütün arzularını, ürəyindən keçən nə varsa onun şeylərində əks olunub. Aslan Kəmərli kimdir sualına? Aslan Kəmərlinin öz şeyləri cavab verir. Onun belə bir şeiri var, deyir, dağ döşündə bitən çiçək, çiçək üstə düşən ləçək, çiçəkləri qovan külək vətəndir. Xalq şairi Məmməd Araza həsr etdiyi məqaləsini Vətən ona oğul dedi adlandırır. Bu məqalədə söz ustadına olan qibtəsini, sevgisini duymaq mümkündür. Bu məqalədə həm də şairin özü ilə bağlı arzularını da sezmək olur. Vətən mənə oğul desə nə dərdim? Mamır olub qayasında bitərdim. Amma o mamır yox. Öz deyimi ilə söyləsək, yaşıl çiçəyə dönüb bu qara torpaqda boy verə bildi. Xalq şairi Fikrət Qoca Aslan Kəmərlinin ömür yoluna nəzər salarkən haqlı olaraq bir məqama toxunmuşdu. O deyirdi: Aslan od alov içində doğuldu. Od alov içində də getdi. Onun doğumu və ölümü müharibə ilə bağlıdır. Aslan yalnız şəhid ola bilərdi və oldu da. Aslan Kəmərlinin ilk şeirlərindən tutmuş, ta ilk şeirlərində səhv eləmirəmsə, elə Ədəbiyyat qəzetində çap olundu. O zaman Neftdaşlar qəzetində işlədi. 1971-dən 77-də qədər orada, sonra o biri ədəbi orqanlarımızda işlədi və nəhayət sonda Qazağa getdi, torpaq çəkdi onu. Artıq bizim dağlar, bizim qürbət yerimiz olanda ürəyi buralarda dözmədi. Heç olmasa deyirdi ki, gedim o dağların ətəyinə baxım, orada yaşayayım. Biraz onun yaşadığını skilə, heç olmasa bir qədər, bir addım yaxından olmaq bir eşqinlə, həvəsinlə, həm də bir bizim bir dövlətimizin bir gözəl bir yazarı olaraq, təcrübəli jurnalist olaraq getdi Qazağa. Onun yaradıcılığının əsas mövzusu vətəndir. Vaxtilə müəllif özü bu haqda yazmışdı. Bəzən güclü zəlzələ mirvari gözlü göllər yaradır. Göl göl kimi. Poeziya da elədir. O da çırpıntılardan doğur. Və bu çırpıntıda, təlatümdə şair durulur, saflaşır, həsrətini, qəzəbini, bir sözlə, bütün duyğularını şeirə çevirir. Çünki bu proseslərin hamısı vətəndə, yer üzündə baş verir. Şair üçünsə vətən anlayışı, dünya anlayışı ilə eyni səslənir.
vətən haray çəksə, ər var, ərəm var, bir anda yanında olmalıyam mən. Bizə cığır açan, yol göstərən var, Babəkin yolu ilə getməliyəm mən. Bu ənənədir. Babəkdən bu yana bizim böyük-böyük Azərbaycan tarixində, ictimai siyasi tarixində nə qədər böyük hadisələr baş veribdir. O hadisələrdən çıxış edərək bizə yol göstərir. Aslan Kəmərli Babəkin yolu ilə getməliyəm mən deyəndə təkcə özünü demir. Bütövlükdə Azərbaycanımızı deyir. Bütövlükdə gənc nəsli deyir. O nəsli hansı yolla getmək? Yolumuz haradır? Biz haradayıq? Hardan gəlmişik? Hara gedirik? Bunu Aslan Kəmərli şeirlərində vurğulayır. Əlincə ant yerim, daş bayrağımdır. Qeyrətdir, vüqardır başımın üstə. Göy Xəzər, laylamdır. Arazağımdır. Gözümün yaşıdır, yaşımın üstə. Bunu deyirdi Aslan Kəmərli. Müxtəlif şeirlərində bunu deyirdi. Və Aslan Kəmərli hadisələr başlayanda ermənilərin 80-ci illərdə əvvəllərdən də bu hadisələr gedirdi və o torpağın verilməsi hadisələrində son dərəcədə axıra qədər mübarizə aparan bir fədakar idi və nümunə idi. Bizim xalqın ən böyüdüyü, ən müqəddəsli bir dondan ibarətdir ki, məclislər həmişə bizim söz deyib, söz eşidən yerimiz olub. Xalqımızın bəlkə milli tarixində, milyonli tarixində heç zaman xalqımızın məclisi boş keçmir. Yəni, məclisə gəlmək yalnız süfrə arxasında oturmaqdan ibarət olmur, məclisə gəlmək həm də söz deyib, söz eşitməkdən ibarət olur. Aslan Kəmərli əsl vətən aşığı, torpaq fədaisi idi. Vətən yolunda da şəhid getdi. Vətəni sevərək dünyasını dəyişdi. Uşaqlıqdan şeir vurğunu idi. Klassiklərin şeirlərini, poemalarını əzbərdən bilirdi. Akademik Nizami Cəfərov. Buluddakı qar havası, budaqdakı quş yuvası, nənəmin saç süfrəsi vətəndir. Bilirsiniz, mən söz tapa bilmirəm ki, onu necə şəhr edeyim, onu necə deyim. Aslan Kəmərli yadımdadır 1988-ci ildə Qərbi Azərbaycandan soydaşlarımız deportasiyaya məruz qalanda mənə zəng etdi ki, bu qovulanların arasında vətənindən digərcin salınan insanların arasında sənin doğmaların varmı? Cavan bu oldu ki, Aslan müəllim, elə hamısı bizim doğmamızdır, millətimizdir. Amma daha yaxından, daha mehirdən bilmək istəyirsənsə, anam, bacım da onların arasındadır. Bir saat keçməmiş yanıma gəldi. Sifəti qapqara qaralmışdı, gözləri dolmuşdu, səsi titrəyirdi. Deyirdi ki, fikir vermə, dərd eləmə, keçər bu dərd. Biz ora qayıdacaq. Biz vətənimizi düşmənə verəsi deyilik. Buydu Aslan Kəmərli. Ayrılıqlara qənim kəsilən, görüşlərə ümid bağlayan Aslan Kəmərli özü elə bir ayrılığın müəllifinə çevrildi ki, heç bir ümidə yer qalmadı. Ömrünün qısa olacağını, yarıda qırılacağını şeirlərində tez-tez ifadə edirdi. O, məmmalı bir qəzada həyatını itirdi, amma əbədi ömrünü bu gündə yaşamaqdadır. Bir zaman gəldi, xeyriyyə cəmiyyəti yaratmaq haqqında düşündü. Bu o zaman idi ki, Qazaxın sərhəd boyunca torpaqları atəşə tutulur, kəndlərdə əli silah tutanları səfərbər edərək düşmənlə sərhəd olan bölgələri, Kəmərli, Əskipara, Quşçu Ayrım, Xanlıqlar, Bala Cəfərli, Barxudarlı, Köhnə Qışlaq, tatlı obalarını qarış-qarış, səngər-səngər gəzib, döyüşən əskərlərimizə kömək göstərmək, dayaq durmaq lazım idi. Çağırışına səs verənləri başına topladı Aslan Kəmərli. Cəmiyyətin ilk sədri özü oldu. Az vaxtda çox işlər görüldü. Sərhəd bölgəsinin bütün problemlərinə can yandırdı. Qazaxın erməni işğalçılarına qarşı mübarizəsinin əsas təşkilatçılarından biri olan Aslan Kəmərlinin
bütün gücü ilə dəstək olduğu cəmiyyət bu gün də onu yaşadır. Gəl məndən incimə, ay elim obam, önündə baş qoyan oğlunam sənin. Mənim ki, səninlə deyildir şim, nökərin, naibin, qulunam sənin. Bunu deyirdi. Haqsıza, nadana söz demişəm mən, özün ki, bilirsən, düz demişəm mən. Deməklə, o hadisələrə münasibətini bildirirdi və xalqa çağırış edirdi, vəziyyəti anlatmağa çalışırdı. Onun anasına yazdığı şiiri var, o şiirlərdə də. Qılıç kəndimlə bağlı şiiri var o şiirlərdə. Qılıç kəndim, ilkin sözüm, qılıç kəndim, son nəfəsim. Qılıç kəndim, haçan görən çıxacaqsan qınından sən, bizi ayrı salan nədir, özün söylə, özün danış. Bu həmən o torpaqlar idi, Aslan Kəmərlinin göz açdığı, böyüdüyü o ərazilər idi. Qılıç kəndi ondan sonraki dövrdə vətən torpaqlarının itirilməsi yolunda Azərbaycan xalqının savaşı idi, mübarizəsi idi, ayaqlaşması idi. Aslan Kəmərli o hadisələrin içərisindən gəldi və Kəmərli Xeyriyyə cəmiyyətini yaratdı. 12 nəfərlə yarandı və o 12 nəfərlə yaranan cəmiyyət sonraki dövrlərdə bütün fəaliyyətindən, bütün ruhunla, varlığından o torpaqlara, o mübarizəyə köhləndi. Qazaq Xeyriyyə cəmiyyətinə çevrildi və Qazaq Xeyriyyə cəmiyyəti o ənənənin davamı kimi daha geniş şəkildə özünü göstərdi. Azərbaycan torpaqlarının o işğalında təkcə Qazaqla bağlı deyil, bütövlükdə Azərbaycan torpaqlarının, o Qarabağın, bizim qədim Oğuz yurdu olan İrəvanın, oradakı baş verən Göyçənin, hadisələrin örnəyi olaraq ortaya çıxdı. Mübarizə tariximizdir bu. Aslan Kəmərli o mübarizə tarixində əvəzsiz rol oynadı. Aslan Kəmərli, Ağamalı Sadiq, Akif Səməd kimi yaradıcı, duyğulu, ürək və qəlb adamlarının dünyanı tez tərk etmələri məni çox təəssüfləndirir. Düşünürəm ki, onlar yaşadıkları zamanda nə boyda bir müqəddəs məsuliyyəti çiyinlərinə götürüblərmiş. Xalqa ləyaqətlə xidmət etmək, doğma, müqəddəs olanları vəsf etmək, özündən sonrakıları aşılamaq. Bu məsuliyyət onlar öləndən sonra da çiyinlərindədir. Onların sözü söhbəti yaşayır, yazdıqları durur. Deməli, elə canlı kimidirlər. Mahmud Vəli, şair. Bu, onun yaşadığı bir tarixdir. Həqiqətdir ki, çırpındı, özünü dağlara, həsrətə çırpdı və bir vaxt dünyasını dəyişdi. Allah ona rəhmət eləsin. Çox böyük şairdir, çox böyük könül sahibidir. Aslında Kəmərlinin qardaşı Sayət müəllim var. Sayət Mustafa oğlu da gözəl şairdir. Yəni, o ailə söz adamlarının, saz adamlarının ailəsidir. Və necə deyərlər? Əslində, yəni ora bir sözün beşi idi onun, o kəndi, obası, o yolçöy deyilən o tayfa. Və Aslan Kəmərli də orada oranı yox, bizim Kəmərlinin incə dərəsinin qazağını yox, Azərbaycanın parlayan, öndə gedən bir görkəmli şair oldu və yaddaşımızda əbədi qaldı. Ölümdən o yana, qəribədir. 7 kitabın içində məhz ölümün o üzündə nələr olur? Sualına cavab axtaranların marağını qazandı şairin son kitabı. Təkcə adımı, yoxsa mahiyyət? Ölümlə üzləşmək, ölümü diriykən sorğu-suala tutmaq, ölümdən o yana olanları görmək, ölümlə həsbihalın təsiri altında vaxtsız, qəfil qonağa çağırış idimi bu? Yolları bağlayan qarsa, sazaqsa, tələsmə, açılar hələ qoy görək. Dünyanın kədəri qar, boran deyil, nə qədər gözləri yolda qalan var. Dünyanın göz yaşı qutaran deyil. Aslan Kəmərlinin ürəyi bir qala idi. Dürlü-dürlü arzuları orada yuva salmışdı. Onun arzuları yol gedirdi. Getdiyi yol daşlı-kəsəkli, çətin yolu idi. Onun yolu, yolu ilə birlikdə arzuları da yarıda qırıldı. Ancaq qoy ölüm sevinməsin Aslanın yoxluğuna. Onun ömrü ölümdən o yana başlayırmış. Salatın Əhmədli, ədəbiyyatşünas. Aslan Kəmərlinin belə bir şeiri var. Deyir ki, sınağa çəkdi məni çox.
tufanı çox, qarçəni çox, gələni çox, gedəni çox. Qonaqlı, qaralıdır dünya. Doğrudan da qonaqlı, qaralı dünyada Aslan müəllim bir qonaq oldu. Və heç 50 yaşını da tamamlamadı. O yaşasaydı, onun sinəsinə sığmayan mövzular indi hansı əsərlərdə, hansı kitablarda öz əksini tapmışdı. Fəridə Ləman onun iki cildliyini çap elədi, gözəl qiymətli sözlər yazdı. Əgər sənin əsərlərin bugün yaşayırsa, əgər sənin şeylərin, səni tanıyanların qəlbində hakimdirsə, deməli, Aslan Kəmərli yaşayır. Yenə sərhəd bölgəsi, yenə torpaq, vətən ağrısı. Fikirlər dolaşıq, fikirlər yorğun. 1992-ci ilin oktyabrın 21-i. Sərhəddən qayıdan maşın o sisli, çənli payız günündə bir qəfil qəzanın qurbanı oldu. Son kitab. Ölümdən oyana. Haqdan gələn dua mı? Yoxsa əcəl? Ölüm pəncəsinə vurub getdi. Ölümdən bu yana 49 yaşlı şairin dirilik suyu tək can verən misraları qaldı. Vətən əmanəti, yurt əmanəti. Halal torpağımız haram götürməz, torpaq da axar su, duru bulaqdır. Halal torpağımız haram götürməz, torpaq yolumuzda yanar çıraqdır.